İqtisadiyyat naziri Mikailca Borov Pakistan Milli Mühəndislik Xidmətləri şirkətinin nümayəndələri ilə görüşüb. Nazir Mikail Cabbarov ölkəmizin Pakistanla sıx dostluq və qardaşlıq münasibətlərini, vətən müharibəsi zamanı Pakistanın Azərbaycanın mövqeyini bir mənalı dəstəkləməsini yüksək qiymətləndirib. Görüşdə Pakistanla iqtisadi əlaqələrin genişləndirilməsi üçün böyük potensial, keçirilən görüşlərin və aparılan səmərəli müzakirələrin tərəfdaşlıqların genişləndirilməsində rolu vurğulanıb. Nespak şirkətinin icraçı direktoru Tahir Məsud rəhbərliyi olduğu şirkətin fəaliyyəti barədə məlumat verib. Pakistanın Azərbaycandakı səfiri Bilal Hay nin də iştirak etdiyi görüşdə işğaldan azad edilmiş ərazilərimizdəki yenidən qurma layihələri üzrə əməkdaşlığa dair müzakirələr aparılıb.